Salam. İndi isə səhifə 42-dən etibarən izah etməyə başlayacağım. Yenə xatırladıram ki, WhatsApp qrupunun linki videonun aşağısında yerləşdirilir. Abzaslarla başlıqları uyğunlaşdır. Deməli, tenrek havaya necə uyğunlaşır? Tenrekin bədən ölçüləri necədir? Tenrek harada yaşayır? Tenrekin görünüşü necədir? Deməli, biz birinci abzasda tenrekin harada yaşadığı haqqında məlumat alırdıq. Deyir ki, Afrikanın cənubunda Madagaskar adasında yaşayır. Ona rütubətli və sıx meşələrdə rast gəlmək olar. Torpaqda yuva qurur. Deməli, harada yaşayır? Yarın başlığı birinci abzasa aiddir. Gəlin görə ikinci abzasa nədən danışılır? Bu küçük ölçüde heyvandır, bədənin uzunluğu 15-18 cm kadardır, çəkisi 150 gramdır. Deməli, biz burada onun nəyinlə danışırıq, uşaqlar? Tenrekin bədən ölçülərindən. Zolaqlı tenrekin bədəni parlaq, tüklü və rəngarəngdir. Dərisi xırda tikanlarla örtülüb, həm tükləri, həm də tikanları qara, sarı və ağ rəngdədir. Deməli, uşaqlar, biz burada tenrekin xarici görünüşündən danışdıq. Üçüncü abzas, tenrekin görünüşü necədir? Yarın başlığına uyğun gəlir. Deməli, dördüncü abzasda tenrek havaya necə uyğunlaşır başlığına, yarın başlığına uyğun gələcək. Yaguar haqqında məlumatları oxu. Hər abzasın qarşısında yarın başlıq yaz. Yaguar, məlumat. Yaguar yırtıcı məməli heyvandır. Cənubi və mərkəzi Amerika meşələrində yaşayır. Nə yarın başlıq qoya bilərik bura? Qoya bilərik ki, Yaguar harada yaşayır. Bədəninin, uşaqlar, bax bunu birinci hissəyə yazacaqsınız, birinci sıraya. Bədəninin uzunluğu 2 metr, quyruğunun uzunluğu 75 cm, çəkisi 68-136 kg olur. Bədəni qırmızıntıl sarı olub, qara ləkələrlə örtülüdür. Bəzən qara rəngli də olurlar. İkinci abzası, biz onun, yəni, hansı yarım başlığı uyğunlaşdıra bilərik? Uşaqlar, gəlin biz bura yazaq. Tenrekin xarici görünüşü, yəni bədən ölçülərinlə xarici görünüşün ümumi şəkildə xarici görünüş olaraq yazacağım. Tenrek nə idi? Yaguar. Yaguarın xarici görünüşü necədir? Ya da bədən quruluşu necədir? Uşaqlar yaza bilərsiniz. Burada yazılıb ki, xırda gəmiricilər, balıqlar, tısbağalarla qidalanır. Bəzən ev heyvanlarına da hücum edir. Yaza bilərik. Yaguar necə qidalanır? Ya da nə ilə qidalanır? Fərqi yoxdur. Yaguar 18-20 il yaşayır. Tək yaşamağı sevir. Hər dəfə balaladıqda 2-3 bala dünyaya gətirir. Uşaqlar, burada mən hərf səhv eləmişəm. Tez-tez yazanda belə olur. Uşaqlar, burada yaza bilərik ki, Yaguar necə yaşayır? Bu qədər. Verilmiş sözlərin əvvəlinə uyğun gələn söz əlavə etməklə söz birləşmələri düzəlt. Heyvan, aha, meşə, ağac. Biz bunların əvvəlinə uyğun gələn söz əlavə edib söz birləşməsi düzələcəyik. Uşaqlar, birinciyə yaza bilərsiniz yırtıcı heyvan. Yəni, bura ancaq yırtıcı sözünü yazırsınız. Meşə, yaşıl meşə, ağac. Hündür ağac, yəni burada yırtıcı, burada yaşıl, burada isə hündür sözünü yazacaqsınız və söz birləşməsi alınacaq.
Bulut, külək, dəniz. Necə buldu uşaqlar? Topa, bulut, külək. Güclü külək, dəniz. Dalğalı dəniz. Deməli, burada yazırsınız topa. Burada, nə dedim, unutdum. Güclü, burada isə dalğalı. Sözlərə və söz birləşmələrinin düzgün ardıcıllığını tapmaqla cümlələri yaz. Sözlərə uyğun şəkilçilər əlavə et. Əlavə et. Aha. Deməli, mən bunu da yazacağım. Bədən temperaturu, zolaqlı tərk, dəyişmək. Yaza bilərik. Zolaqlı tenrik bədən temperaturunu dəyişir. Heyvan dərisi örtmək, heyvanın dərisi örtülmək xırda tikanlarla. Yaza bilərik. Heyvanın dərisi xırda tikanlarla örtülüdür. Sürü şəklində ceyranlar yaşamaq. Yaza bilərik. Ceyranlar sürü şəklində yaşayır. Ceyranlar sürü şəklində yaşayır. Zəngin su ilə evkalipt ağacının yarpaqları yazırıq. Evkalipt ağacının yarpaqları su ilə zəngindir. Bu qədər. Tapşırıq C-yə baxaq. Söz və söz birləşmələrindən istifadə etməklə kiçik mətn qurub yaz. Kəndin kənarı sıx meşə, dovşan, sincab, ağacdələn, turaz, dərsdən sonra kəndin uşaqları meşədə dincəlmək, oynamaq. Deməli, bu sözlərdən və söz birləşmələrindən istifadə edib kiçik bir mətn quracağıq. Deməli, uşaqlar, mən sizin üçün artıq yazdım. Kəndimizin kənarında sıx meşə var. Meşədə dovşan, sincab, ağacdələn, turac kimi heyvanlar və quşlar yaşayır. Kəndimizin uşaqları dərsdən sonra meşəyə gedirlər. Onlar meşədə dincəlir, oyun oynayırlar. Bu qədər. Diqqətinizə görə təşəkkür edirəm.